Beynəlxalq konfransda dəniz aşırı ölkələrdə qadın hüquqlarının inkişaf etdirilməsi, iqtisadi artım, sülh və təhlükəsizlik məsələləri və digər sahələrdəki önəmli rolu kimi mövzular ətrafında fikir mübadiləsi aparılır. Tədbir iştirakçıları müzakirə edilən mövzular ətrafında öz fikirlərini açıqlayıblar. Gəlin birlikdə izləyək. Bizim bu toplantıdan gözləntilərimiz çoxdur. Biz ölkəmizin dekolonizasiya edilməsini istəyirik. Fransa verdiyi sözləri tutmur. Masa arxasında əyləşib diyalog aparmaq istəmir. Açıq şəkildə dekolonizasiya prosesindən danışmaq istəmir. Xalqımız qoşulmama hərəkatının müstəsna dəstəyi ilə öz müstəqilliyinə şiddətsiz şəkildə qovuşmaq istəyir. Bizim ölkəmiz müstəmləkə altında saxlanılıb. Qadınlarımız və uşaqlarımız bu rejimin qurbanlarıdır. Və qadınlar kişilərlə birgə eyni səciyyədə tərəfdaş rolunu oynaya biləcəklər. Belə konferanslarda Azərbaycanın adı yaxşı mənada tez-tez sallanır. Çünki Azərbaycan təşkilatçı kimi fəal ölkədir. Bakı bu mövzu ilə məşğul olan tədqiqatçıları bir araya gətirən şəhər rolunu oynayır. Dekolonizmlə mübarizədə Senegal qadınlarının mübarizəsi əvəzsizdir. Onlar Fransa zülmünə qarşı mübarizə aparıblar. Hətta bu mübarizədə həyatlarını itirənlər, öz doğma yurtlarından sürgün edilənlər də olub. Bu bizim ağır tariximizdir. Bildiyiniz kimi biz müstəmləkə ölkəsiyik və istərdik ki, Azərbaycanın təcrübələrini öz ölkəmizə ötürə bilək. Xüsusilə gənc qızların təhsil alması, cəmiyyətdə qadının rolu kimi mühüm məsələləri ölkəmizdə görmək istəyirik.